Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Dünən gecə saat 03:00 radələrində erməni silahlı qüvvələrinin diversiya qrupu Kəlbəcər ərazisinə keçərək minalanma işləri görməyə cəhd göstəriblər. Müdafiə Nazirliyinə verilən məlumata görə, qarşı tərəfin iki kəşfiyyat diversiya qrupu dövlət sərhədlərini iki istiqamətdə keçib. Qrupların biri 9, digəri isə 15 hərbi qulluqçudan ibarət olub. Kəşfiyyat diversiya qruplarının hərəkəti nəzarətə götürülüb. Ərazimizdəki təminat və digər keçid yollarında minalanma fəaliyyətini həyata keçirərkən Azərbaycan ordusunun bölmələri tərəfindən düşmənin hər iki qrupuna qarşı dərhal əməliyyat tədbirləri görülüb. Nəticədə düşmənin birinci kəşfiyyə diversiya qrupundan biri zabit olmaqla 4, digərindən isə 2 hərbi qulluqçu ümumilikdə 6 nəfər tərk silah edilərək saxlanılıb. Digər erməni hərbi qulluqçuları isə əraziləri dərhal tərk edərək geriyə çəkiliblər. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan tərəfinin törətdiyi təxribatla bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat qrupunun Azərbaycan ərazisinə keçməsi və ərazinin minalanma və digər diversiya cəhdləri terror təxribat əməli kimi qiymətləndirilir. Azərbaycan Ermənistanın illər ərzində basdırdığı minalardan əziyyət çəkdiyi halda Ermənistanın diversant qrupu tərəfindən Azərbaycan ərazisində həyata keçirilən diversiya və keçid yollarının növbəti minalama cəhdləri Azərbaycan hərbiçilərinin və gələcəkdə mülki insanların həyatı üçün ciddi təhlükə ola bilərdi. Azərbaycan, Ermənistan, Azərbaycan dövlət sərhədində gərginliyin danışıqlar yolu ilə aradan qaldırılmasının tərəfdarıdır və iki ölkə arasında sərhədlərin delimitasiyası və demarkasiyası ilə əlaqədar beynəlxalq ictimaiyyətin çağırışlarını dəstəkləyir. Azərbaycan sərhədlərinin pozulmasına yönəlik cəhdlər yol verilməzdir. Ermənistan iki ölkənin sərhədində gərginliyin artırılmasına yönəlmiş əməllərdən çəkinməli və qonşu dövlətin sərhədinə hörmətlə yanaşmalıdır. Bəyanatda qeyd olunur. Kəlbəcər rayonunun Yuxarı Ayrım kəndi istiqamətində Azərbaycan Müdafiə Nazirliyinin hərbi yük maşını Azərbaycan postları istiqamətində təchizat yolunu izləyərkən minaya düşüb, xəbəri Haqqınas portalı yayıb. Xəbərdə deyilir ki, Azərbaycan komandanlığı əvvəlcə minanın keçən ilki döyüş əməliyyatları zamanı qoyulduğunu güman edib, lakin Ermənistan baş nazirinin bugünkü iclasında bir qrup erməni hərbiçisinin təxribatı və Kəlbəcər bölgəsi ərazisində hərbi əməliyyat hazırlanması barədə Azərbaycan hərbi dairəsinin məlumatını dolayı yolla təsdiqləməsi düşmənin əsl niyyətini ortaya qoyub və Azərbaycana qarşı döyüş əməliyyatlarını hazırlıq planını sübuta yetirib. Erməni təxribatçılarının Azərbaycanın arxa cəbhəsini minalamaq növləri Azərbaycan hərbi komandanlığının ilkin qiymətləndirilməsinə görə bir məqsədə döyüş əməliyyatlarının başlanmasına xidmət edib. Erməni tankları məhz bu məqsədlə cəbhə bölgəsinə köçürülüb. Ermənistan ordusunun hərbi hissələrinin irəliləməsindən sonra Azərbaycan Silahlı Qüvvələrinin ehtiyat qoşunları bu təchizat yolu boyunca düşmənlə görüşə gələcəkdir və dəstək qrupunun irəliləməsi zamanı Azərbaycan tərəfindəki itkilərin miqyasını təsəvvür etmək olar. Digər tərəfdən erməni tanklarının Kəlbəcər bölgəsinə doğru irəliləməsi üçün maneəsiz bir yol açardı. Lakin Azərbaycan tərəfinin sayıqlığı və qabaqlayıcı tədbirləri təxribatçı hərəkətlər və aqressiv planlar həyata keçirmək məqsədilə Azərbaycan ərazisinə daxil olan düşmənin məkirli və xain planını pozub. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Şuşaya səfər edəcək, bu barədə diplomatik mənbələr məlumat yayıb. Məlumata görə Prezident iyunun 15-16-sında Azərbaycana səfər edəcək, iyunun 15-də Rəcəb Tayyib Ərdoğan Bakıya, növbəti gün isə Şuşaya səfər edəcək. Ermənistan hökuməti bugün keçirdiyi iclasda Qafan, Mehri və Texniki torpaq sahələrinin Rusiya Federasiyası Federal Təhlükəsizlik Xidmətinin sərhəd qoşunlarına pulsuz istifadə üçün verilməsi barədə qərar qəbul edib. Xəbəri Sputnik Armeniya yayıb. Saytın yazdığına görə icma torpaq sahələri hökumətə, onlardan isə Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidmətinə bağışlanılıb. Bu qərarın Ermənistanın cənub-şərq sərhədlərinin mühafizəsinin gücləndirilməsi zərurəti ilə əlaqədar olduğu deyilir.
siyasi partiyalara verilən vəsait azaldıldı. Milli Məclisin bugün keçirilən plenar iclasında Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsinin icrası haqqında qanun layihəsinin müzakirəsi zamanı Maliyyə Naziri Samir Şərifov deyib ki, siyasi partiyaların maliyyələşdirilməsi müvafiq qanuna uyğun həyata keçirilir. Həmin qanunda Milli Məclis tərəfindən dəyişiklik edilib. Nazir ödəniləcək məbləğin Milli Məclisdə təmsil olunan partiyaların sayının artması ilə əlaqələndirib. Həmin partiyaların sayının artması nəticəsində deputatların sayı da artıb. Həmin deputat sayına görə verilən vəsait eyni məbləğ olduğundan daha az vəsait ödənilir. Vəhdət Partiyası və digər 6 partiyaya ötən illə müqayisədə daha az vəsait verilib, deyə nazir bildirib. Hazırda mövcud qanunvericiliyə görə ayrılan vəsaitin 5%-i seçkilərdə iştirak etmiş və xal qazanmayan partiyalar ayrılır. 40% siyasi partiyalar arasında qalan 50% Milli Məclisdə təmsil olunan partiyalar arasında bölünür. 5% isə il ərzində partiya mənsubiyyəti dəyişikliyinə görə ayrılır. Formula 1 Azərbaycan Gran Prisinə artıq sayılı günlər qalıb. Keçiriləcək tədbirlə əlaqədar paytaxtın bəzi küçə və prospektləri bağlanıb, bəzilərində isə hərəkət istiqaməti dəyişdirilib. Formula 1 yarışı may ayının 31-dən iyunun 8-nə də davam edəcək. Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə, bu günlər ərzində keçiriləcək tədbirdə Bakı şəhəri ərazisində avtomobillərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə bağlanacaq və istiqaməti dəyişdiriləcək küçə və prospekt aşağıdakılardır. F1 halqası istiqamətində Keybak Səfərəliyeva, Richard Zorge, Aleksandr Puşkin, Bülbül, Səməd Vurğun, Temur Elçin, Mehdi Hüseyin, Lermontov, Azərbaycan, Mikail Hüseynov, Zərgər Palan, Murtaza Muxtarov, Şeyx Şamil, Afiyyətin Cəlilov, Yusif Səfərov adına küçə və prospektlərdə avtomobillərin hərəkəti istiqaməti dəyişdirilir. Afiyyətin Cəlilov, Mehdi Mehdizadə küçələrində Yusif Səfərovla kəsişmədən hərəkət sağa, Yusif Səfərov küçəsində sağa yalnız 28 may küçəsinə, 20-ci sahə Bayıl qəsəbəsi və Bayraq meydanı yanından hərəkət edənlər Bayıl qəsəbəsinin daxili yolları ilə Neftçi Qurban və Xanlar küçəsi istiqaməti üzrə Parlament prospektinə, Bakı Salyan Ələt yolundan isə hərəkət Lökbətan dairəsindən 3-cü kənar dairəvi yolla Yasamal rayonu ərazisindən keçməklə, Bakı Zığ yolu Nobel prospekti eləcə də Havalimanı Heydər Əliyev prospektindən mərkəzə doğru hərəkət edənlər Necəf Qulu, Rafiyev, Babək prospekti 10-cu Zavod dairəsindən Nərimanov rayonu ərazisindən keçərək Kətəlixan Xoyski küçəsi ilə Mehdi Hüseyn küçəsindən Lermontov küçəsinə hərəkətin əksinə və Axundov parkı ərazisi ilə Əhməd Cavad küçəsinin əksinə nəzərdə tutulur. Üzeyir Hacıbəyov küçəsinin kəsişməsindən Füzuli küçəsinin kəsişməsinə dək Səməd Vurğun küçəsindən iki istiqamətli hərəkət müəyyənləşdirilib. Avtomobil sürücülərindən 31 may 8 iyun tarixində mərkəz istiqamətində hərəkətlərini məhdudlaşaraq ictimai nəqliyyata üstünlük verilmələri xahiş olunur deyə Dövlət Yol Polisi İdarəsindən bildirilir. Türkiyəli populyar mafios figur Sədət Pəkər son 3 həftə ərzində YouTube-da paylaşdığı videolarla Türkiyə cəmiyyətində böyük ajataja səbəb olub. O, qətillər, zorlanmalar, korrupsiya və narkotik qaçaqmalçılığı da daxil olmaqla Türkiyənin tanınmış dövlət xadimlərinə qarşı bir sıra ittihamlar irəli sürüb. Məhz bu səbəbdən də Türkiyə mafiya lideri kimi tanınan Sədət Pəkər axtarışa verilib. Ankara Baş Prokurorluğuna məlumat verilib. Sədət Pəkər mütəşəkkil cinayət təşkilata üzv olmaqda və onu idarə etməkdə təqsirli bilinir. Və sonda sabaha olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah may ayının 28-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-19, gündüz 24-29 dərəcə. Bakıda gecə 16-18, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 756 mm civə sütununa dək enəcək. Nisbi rütubət gecə 60-70, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı gözlənir. Qısa müddətli yağış yağacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 14-18, gündüz 27-32 dərəcə, dağlarda gecə 6-11, gündüz 17-22 dərəcə isti olacaq. Sabah mütəxəssis insanlar üçün də əsasən əlverişli hava şəraiti gözlənilir.
Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.